Yeni Azərbaycan Partiyasının İdarə Heyətinin iclası başa çatıb. İclası 2024-cü il sentyabrın 1-də Milli Məclisə keçiriləcək seçkilərdə Yeni Azərbaycan Partiyasının namizədləri müəyyənləşib. Məlumata görə hakim partiya 125 seçki dairəsinin hamısından namizəd irəli sürüb. Bunlardan Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsinin sədri müavini Aynur Sofiyeva, Siyavuş Novruzov, Eldar İbrahimov, Əli Əhmədov, Heydər Əsədov, Mübariz Qurbanlı, İmamverdi İsmayılov, Tahir Mirkişili, Ziyafət Əsgərov, Azər Badamov, Kamil Cəfərov, Nurlan Həsənov və Musa Qulyevdir. Həmçinin namizədliyi irəli sürülməyən bəzi deputatların adları da bəlli olub. Onların arasında Vasif Talıbov, İsa Həbibbəyli və Şeyxülislam Allahşükür Paşazadənin kürəkəni Əlabbas Salahzadə də var.